əhəmiyyətlisi icbari tibbi sığortanın mərhələli şəkildə ölkə üzrə tətbiqinə başlanılması olmuşdur. Nazirlər Kabinetin qərarına əsasən 1 yanvar 2020-ci il tarixindən icbari tibbi sığortanın ölkənin 23 şəhər və rayonunda tətbiqinə başlanılmışdır. Dövlətimiz ilkin mərhələdə bütün xərcləri öz üzərinə götürmüşdür və həmin ərazilərdə sığorta haqqı toplanılmamışdır. Bu dövlətimiz tərəfindən aparılan sosial yönümlü islahatın və əhaliyə göstərilən qayğının bariz nümunəsidir. Belə ki, Nazirlər Kabinetinin müvafiq qərarına əsasən, dövlət büdcəsindən icbari tibbi sığortanın 2020-ci ilin yanvar ayından tətbiq edildiyi inzibati ərazi vahidləri üzrə 90 manat sığorta haqqı ayrılmışdır. Nəticədə 23 şəhər və rayonda 2 milyon 256 min nəfər sakinin xidmətlər zərfindən dövlət büdcəsinin vəsaiti hesabına istifadəsi təmin edilmişdir. Sığorta olunanların xidmətlər zərfi çərçivəsində dövlət büdcəsinin vəsaiti hesabına tibbi xidmətlərlə təmin edilməsi əhalinin səhiyyə xərcləri ilə bağlı maliyyə yükünü xeyli azaltmışdır. Sözügedən ərazilərdə fəaliyyət göstərən dövlət tibb müəssisələrinin agentliyə təqdim etdikləri ilkin hesabatlara əsasən 2020-ci il ərzində 1 milyon 147 834 nəfər sözügedən müəssisələrə ümumilikdə 4 milyon 170 432 dəfə müraciət etmişdir. Ən çox müraciət olunan şəhər və rayonların beşliyi üzrə göstəriciləri ekrandan izləyə bilərsiniz. Burada ilk yerdə Mingəçevir şəhəri üzrə 449837, Xaçmaz rayonu üzrə 348856 və digər rayon və şəhərləri ekrandan görə bilərsiniz. Bu müraciətlər üzrə 8 milyon 339508 sayda tibbi xidmət göstərilmişdir. Beləliklə, söz gedən ərazilərdə rəsmi qeydiyyatda olan əhalinin 50% tibb müəssisələrinə müraciət edərək xidmətlərdən yararlana bilmişdir. Ən çox tibbi xidmət göstərən tibb müəssisələrinin beşliyi üzrə göstəriciləri ekrandan görə bilərsiniz. Burada da ilk sırada Mingəçevir Şəhər Mərkəzi Xəstəxanası üzrə 1 milyon 156.586, Xaçmaz rayon mərkəzi xəstəxanası üzrə 615.557 və digər rayon şəhərlərdə ekranda öz əksini tapmışdır. Müraciətlərin çoxu tibbi müayinə, habelə qan dövranı sistemi, tənəffüs sistemi, endokrin sistemlər xəstəlikləri, maddələr mübadiləsi və qidalanma pozunluqları, sidik cinsiyyət sistemi və həzm sistemi xəstəlikləri ilə bağlı olmuşdur. İcbari tibbi sığortanın tətbiqi nəticəsində vətəndaşların tibbi xidmətlərə əlçatanlığının artması, təcili və təxirə salınmaz tibbi yardım çağırışlarının ümumi sayında da öz əksini tapmışdır. Belə ki, 2019-cu illə müqayisədə 2020-ci ildə təcili və təxirə salınmaz tibbi yardım çağırışları 82% artmışdır. 2020-ci il ərzində icbari tibbi sığortanın tətbiq olunduğu 23 inzibati ərazi üzrə 35.287 sayda cərrahi əməliyyat həyata keçirilmişdir ki, bu da 2019-cu illə müqayisədə 7% artım deməkdir. Məlumat üçün bildirim ki, koronavirus pandemiyası ilə mübarizə tədbirləri çərçivəsində ölkədə planlı əməliyyatların həyata keçirilməsi müəyyən dövrə qədər təxirə salınmışdır. Bundan başqa, icbari tibbi sığortanın tətbiq edildiyi 23 inzibati ərazidə fəaliyyət göstərən 7 tibb müəssisəsi koronavirus pandemiyası ilə əlaqədar olaraq karantinə bağlanmışdır. Çarpayda keçilən günlərin orta sayı 7,3-dən 4,8-ə qədər azalmışdır. Bu, 1,5 dəfə az deməkdir. Bunun da məqsədi ondan ibarətdir ki, tibbi xidmətin keyfiyyətin artırılması ilə bağlı, dərman təminatının gücləndirilməsi, tibbi təcrübəsinin gücləndirilməsi ilə bağlı vətəndaşlarımız tibb müəssisəsində daha tez sağalırlar və evlərinə gedirlər. Ona görə də daha az gün xəstəxanada keçirdilər. Bundan başqa 2176 nəfər dövlət tibb müəssisələrində aparılması mümkün olmayan ha belə xüsusi tibbi təcizat və təminat tələb edən əməliyyatlarla bağlı müqavilə bağlanılmış tibb müəssisələrinə yönləndirilmişdir ki, bu şəxslərin 103 nəfəri uşaqlar təşkil etmişdir.
Bu rəqəmlərlə də bağlı qeyd etmək istərdim ki, hansı xidmətlər rayonda göstərilə bilmirsə, həmin xəstəxananın göstərişinə əsasən Bakı, Gəncə və digər böyük şəhərlərə vətəndaşlarımız yönləndirilərək o xidmətləri digər tibb müəssisələrində ala bilirlər. Bu, müqavilə çərçivəsində olan tibb müəssisələrdir. 1252 sayda ürək və damar cərrahiyyəsi üzrə əməliyyat həyata keçirilmişdir. Uşaqlar üzərində ürək və damar cərrahiyyəsi üzrə əməliyyatların sayı 68 olmuşdur. Xidmətlər zərfi çərçivəsində təminata alınan cərrahi əməliyyatlara oynaq daxili endoprotezlərin yerləşdirilməsi və koxlear protez cihazının implantasiyası və ya dəyişdirilməsi əməliyyatları ilə bağlı tibbi xidmətlər də daxildir. Bu iki tibbi xidmətin hər biri üzrə sığorta limiti bütün ölkə üçün illik 300 əməliyyatdır. Ötən bir il ərzində 23 şəhər və rayonda ümumilikdə 47 nəfər oynaq daxili endoprotezlərin yerləşdirilməsi, 49 nəfər isə koxlear protez cihazının implantasiyası və ya dəyişdirilməsi ilə bağlı əməliyyat olunmuşdur. Burada da qeyd etmək istərdim ki, biz keçən il icbari tibbi sığortanın ölkə üzrə tətbiqinə planlayanda ki, bütün ölkə üzrə başlayacaq, onda ilkin limit 300 qoyulmuşdu hər iki əməliyyat üzrə. Bu il ərzində biz tələbata baxacaq və əgər tələbat bu limiti üstələyərsə, biz onların artırılmasını nəzərdə tuturuq. Məlumat üçün bildirim ki, tibb müəssisələrinin resurslarından və kadr potensialından səmərəli istifadəni təmin etmək və fəaliyyətlərini optimallaşdırılmaq məqsədi ilə hesabat dövründə Respublikanın inzibati ərazi vahidləri üzrə 14 tibbi ərazi bölməsi təsdiq edilmişdir. Bir tibbi ərazi bölməsinə bir neçə şəhər, rayon üzrə dövlət tibb müəssisəsi daxil edilmişdir. Ötən il icbari tibbi sığortanın tətbiqi 5 tibbi ərazi bölməsini və Sumqayıt tibbi ərazi bölməsinə aid olan Xızır rayonu da əhatə etmişdir. Həmin tibbi ərazi bölmələri üzrə müraciət sayına gəldikdə deyə bilərəm ki, ən çox Şəki Zaqatala tibbi ərazi bölməsi üzrə müraciət qeydə alınmışdır. Tibbi ərazi bölmələri üzrə müraciət sayı ilə ekrandan tanış ola bilərsiniz. Və burada da göründüyü kimi ekranda ən çox Şəki Zaqatalaya müraciət olub. Bu 1.345.727. Həm ambulator poliklinik gəlişlərin, həm cərrahi əməliyyatların, həm də evə yazılan xəstələrinin sayının çoxluq təşkil etdiyi tibbi ərazi bölməsi Şəki Zaqatala olmuşdur. Belə ki, Şəki Zaqatala tibbi ərazi bölməsi üzrə cərrahi əməliyyatların, ambulator poliklinik gəlişlərin və evə yazılan xəstələrin sayı digər tibbi ərazi bölmələri üzrə ümumi göstəricilərin müvafiq olaraq 40%-ını, 32%-ını və 29%-ını təşkil etmişdir. Hesabat dövründə 23 şəhər və rayonda tibb müəssisələrinin dərman və tibb vasitələri ilə təchizatın yaxşıdırılması məqsədi ilə tədbirlər də görülmüşdür. Belə ki, dərman vasitələrinin çeşid sayı 126-dan 334-ə, tibbi sərflərin çeşid sayı 116-dan 296-ya çatdırılmışdır. Məlumat üçün bildirim ki, 2021-ci il üçün xəstəxanaların ehtiyaclarına uyğun əsas dərman vasitələrinin siyahısının genişləndirilməsi də nəzərdə tutulub. Yəni, bu 334 qeyd etdiyimiz dərman vasitələri ki, hansı ki tibb müəssisəsində 2020-ci ildə təmin olunub, bu daha da genişləndiriləcək. Bu da tibb müəssisələrinin müraciətinə əsasəndir. Yəni, çeşiddən söhbət gedir. 2020-ci il ərzində ölkə üzrə tibb müəssisələrinin ümumilikdə 5300 ədəd kompüter dəsti, 2260 ədəd müxtəlif printer və 6100 ədəd digər yardımcı avadanlıqlarla təmin edilmişdir. Tibb müəssisələrində qeydiyyat, ambulator, stasionar və təcili yardım postları qurulmuşdur. Burada xüsusilə vurğulamaq istəyərdim ki, icbari tibbi sığortanın uğurlu tətbiqi üçün ən vacib məsələlərdən biri də səhiyyə sisteminin elektronlaşdırılmasıdır. Bu istiqamətdə də son artıq bir ildə xeyli işlər görülüb, tibb müəssisələrinə sürəti yüksək olan internet xətləri çəkilibdir. Gördüyünüz kimi kompüter dəstləri ilə təmin olunub və bu növbəti bir neçə ildə də davam edəcək tam sistem elektronlaşana qədər. Hesabat dövründə səhiyyə işçilərinin fəaliyyətlərinin qiymətləndirilməsi və ölçülməsi məqsədi ilə agentlik tərəfindən səhiyyə işçilərinin əməyinin ödənilməsi qaydası təsdiq edilmişdir.
Yeni qaydanın tətbiqi nəticəsində 23 şəhər və rayonun səhiyyə işçilərinə aylıq, sabit və xidmətə görə həvəsləndirici əlavələr verilmişdir. Nəticədə ötən il səhiyyə işçilərinə ümumilikdə 142 milyon 51 min manatdan çox vəsait ödənilmişdir və bu 2019-cu ildə müqayisədə 43,52% çoxdur. Məlumat üçün bildirim ki, agentliklə bölgələrdə fəaliyyət göstərən tibb müəssisələri arasında səmərəli əlaqələndirməni təmin etmək məqsədi ilə qurumun strukturuna daxil olan 8 filial, bu da Gəncə, Mingəçevir, Şəki, Ağcabədi, Quba, Şamaxı, Şirvan və Lənkəran şəhərləridir. Hazırda fəaliyyət göstərirlər və əlavə olaraq da biz Cəllabad, Şəmkir, Göyçay filialların da bu il ərzində fəaliyyətə başlamasını nəzərdə tutmuşuq. Hesabat dövründə agentliyin fəaliyyəti icbari tibbi sığortanın ilkin mərhələdə tətbiqi ilə yanaşı, dünyanı əhatə edən koronavirus pandemiyası ilə mübarizə tədbirlərini və sığortanın cari ildə bütün ölkədə tətbiqi üzrə hazırlıq işlərini həyata keçirməkdən ibarət olmuşdur. Bu il icbari tibbi sığortanın tətbiqinə daha 36 inzibati ərazi qoşulmuşdur. Hazırda icbari tibbi sığortanın tətbiqi ölkənin 59 şəhər və rayonu əhatə edir. 2020-ci ilin aprel ayından etibarən 7 rayon və şəhərdə rəsmi qeydiyyatda olan xidmətlər zərfindən istifadə edəcəklər. Beləliklə də 2021-ci ildə icbari tibbi sığortanın tətbiqi bütün ölkə ərazisində təmin olunacaqdır. Xüsusilə Bakı və Sumqayıt şəhərli, eləcə də Abşeron rayonu sakinləri icbari tibbi sığortadan 1 aprel 2021-ci il tarixindən istifadə edəcəklər. Bu il ərzində icbari tibbi sığortanın qeyd olunan ərazi vahidlərində tətbiq olunması məqsədi ilə ilkin səhiyyə xidmətinin gücləndirilməsi, tibb müəssisələrinin optimallaşdırılması istiqamətində tədbirlər davam etdiriləcəkdir. Həmçinin xəstəxanalarda proqram təminatının və yeni qeydiyyat sisteminin qurulması, dərman və tibbi sərfiyyatın qeydiyyatının elektronlaşdırılması üzrə işlərin icrası nəzərdə tutulub. Belə ki, tibb müəssisələri internetə çıxış və kompüter avadanlığı ilə təchiz olunacaq və xəstəxanalarda informasiya sistemi qurulacaq. Eyni zamanda tibb müəssisələrinin zəruri tibbi avadanlıqlar və təcili yardım avtomobilləri təminatının yaxşıdırılması istiqamətində də davamlı tədbirlər həyata keçiriləcəkdir. Bununla yanaşı, tibb müəssisələrinin əməkdaşlarının icbari tibbi sığortanın prinsip və qaydaları üzrə təlimatlandırılması, ümumi əhali arasında maarifləndirici tədbirlər davam etdiriləcəkdir. Çıxışımı burada yekunlaşdırmaq istəyərdim və hörmətli media nümayəndələri, bu hal-hazırda agentliyin müavini Nigar xanım və bizim digər əməkdaşlar da burada iştirak edirlər və sizin suallarınızı cavablandırmaya hazırıq. Təşəkkür edirəm. Buyurun. Mən qısa deyərdim ki, bəli, biz hər il bu xidmətlər zərfinin yenilənməsi üzərində işlər aparırıq. Hal-hazırda da yekunlaşıb və biz onu təqdim etmişik aidiyyatı qurumlara ki, bu razılaşmadan keçəndən sonra artıq təsdiqlənəcək. Xidmətlər zərfinə nələr yeni xidmətlər daxildir, onu istəyərdim bizim əməkdaşımız, Tibbi İddialar Departamentinin rəhbəri Vüqar Qurbanov cavablandırsın. Hansı xidmətlər əlavə nəzərdə tutulub? Təşəkkür edirəm. Birəşdir. Təşəkkür edirəm. Təşəkkür edirəm. Hər bir salam edirəm. Xidmətlər səhvilə bağlı sualı cavablarımı bildirmək istəyirəm ki, keçən mərəsində İzbari Tibbi Sığorta Agentliyi tərəfindən Bayraq Sarıqların təqdimatında da bildirildiyi kimi 2500 sayıya yaxın tibbi xidmət əhatə olunmuşdu. Amma artıq 2021-ci il üçün köçürə tədbirində nəzərdə tutulan xidmətlər səhvində əhali üçün verilmiş xidmət sayı 2800-dən çox.
Burada yalnız tibbi xidmətləri nəzərdə tutulur, amma bir sıra xəstəliklər üzrə diaqnozlar üzrə müalicələr qəbul etdikdə bu xidmətlərin sayı 3000-dən çox olmuşdur. Xidmətlər zərfinə əlavə olunan xidmətlərimiz əsasən Respublikamız rəhbərliyinin bir pilot tədbiri müddətində və 23 bölgədə sortan tədbiri nəticəsində aşkar olunan və əhalinin ehtiyacı olan bir xidmətlər qəbul etmişdir. Bunlar əsasən kardioloji, neurocerrahi, əməliyyatlardakı bunlar da 23 bölgədə təbii ki, 23 ildə tədbiri zamanı xidmətlər zərfinə nəzərdə tutulmamışdır, amma 2021-ci ildə artıq təqdimatda bu xidmətlər zərfinə daxil etdi. Bura əsasən kapalı əməliyyatlarla bağlı əməliyyatların müstəqilidir. Açıq əməliyyatlara və invasiv arteologiya ilə bağlı aparılacaq müayinələr və müalicələr qəbul olunur. Çox sağ olun. Buyurun, sual yenə. Xəzər texnikasına məlumat edir. Bura bir mərkəb kontrolları manol. Bu testləs müraciət edilən müayinələr var da bu kafedə yerindədir. Bu bakış əlində deyim deyilməm olaraq hamur dənizsiz müəyyətə keçiriləcək və bir də əməliyyatlar zamanı, ümumiyyətlə digər əməliyyatlar zamanı hansı əməliyyat, hansı təcrübəli təqsir tərəfindən gəlir? Vüqar, onun da tibbi iddiaları bizim. Teşekkür ederim sağlıkla. Evet, ümmetler zarfində kompüsör tomografiya, MRT ve diğer invazif muayeneler təminatlıdır. Hansı ümmetler ki, sonraki psikologlar gençliğinin tabiçiliği olmadığı məsələrində ağrı edilməniz mümkündürsə, təqdim edilməniz mümkündür, ümmetler bizim kardeşimiz olan tüm məsələrində həyata keçiriləcək. Amma digər olan hansı xidmətlər ki, sportlu və sportlu agentliyinin tabiçiliyində olan tüm məsələrində deyilir, onlar digər müqavirəli tüm məsələrində həyata keçiriləcək. Sadəcə, düşə diqqətinizə çatdırmaq istəyirdim ki, yəni MRT, kompüsör tomografiya kimi müayinələr, əsasən də kompüsör tomografiya insan sağlamlığı üçün zərərli olan müayinədir və burada da vacib olan vətəndaşın istəyi xəstəxanalara yönəlik müayinənin alınması mümkün olmayacaq. Onun üçün həkim təyinatı əsasında və əsaslandırılmış şəkildə həyata keçirilməlidir ki, bizim üçün vacib olan agentliyimiz üçün vacib olanı vətəndaşımızın sağlamlığı və əldə edəcək tibbi xidmətin onun sağlamlığına müsbət təsir etsin. Bir də əməliyyatlar zamanı hansı təcrübəli? Əməliyyatlar zamanı xidmətlər zərfində olan heç bir xidmətlər görə vətəndaşımız heç bir ödəniş etməyəcək. Sadəcə vətəndaşımızın borcu xidmətlər zərfinə əldə etmək üçün sığortasını ödəməkdir. Buyurun, növbəti sual. Buyurun. Sualı biraz yüksək. Aha. Digər suallar. Özəl klinikalar. Özəl klinikalar barəsində. Hal-hazırda kimlərlə müqavilə imzalanır? Hansı özəl klinikalarla müqavilələr imzalanır və vaxt əgər hansı olub gençləndirilmişdir? Buyurun, Nigar xanımcan. Hamınızı salamlayıram. Deməli, hal-hazırda bilirsiniz ki, bu günə qədər 23 milyon ibarəti sonra təşkil olunmuşdur və 23 milyonda bir neçə özəl məsələ müqavilə bağlanmışdır. Onların sırasında Respublikamızda böyük məsələrdən çox sönən bizim müqaviləmiz mövcuddur və əsasən biz həmin özəl məsələrlə, elə bir özəl məsələrlə müqavilə bağlayırıq, hansı həm anladır, həm sıraqlanar bir hikməti göstərilir. Yəni, orada böyük mərkəzi klinika xəstəxanası, Respublika Diagnostika Mərkəzi kimi, Gömrük xəstəxanası kimi bütün bu xəstəxanalarla bizim müqaviləmiz var və hal-hazırda və
vətəndaşları biz ora yönləndiririk və gələcəkdə də ehtiyaca uyğun olaraq hansı xidmətləri ki biz öz tibb müəssisələrimizdə ala bilmirik, yeni müqavilələr də biz bağlayacaq digər xəstəxanalarla. Hal-hazırda Gəncə şəhəri, bir də Bakı şəhəri özəl müəssisələrin müqavilələrimiz mövcuddur. Gəncə beynəlxalq klinikasının Gəncə diaqnostika mərkəzində fəaliyyətləndirilmiş mərkəzi klinika, Azərbaycan Tibb Universitetinin cərrahiyyə və tədris terapevt korpusuyla müqavilələrimiz mövcuddur. Buyurun, növbəti sual. Sizin sualınız var. Sual yoktu. Buyurun. Bu icbari ATV kadar şamale. İcbari tipi sığortayla verilen preparatlarını da almak mümkün olacak mı? Bu məsələni biz bir neçə dəfə mətbuatda da açıqlama vermişik. Stasionar və təcili yardımda bütün dərman təminatı təchiz olunur. Çıxışında da qeyd etdiyim kimi bu siyahı da il-ildən genişləndirilir. Ambulator xidmətdə ilk ildə biz nəzərdə tutmamışıq. Amma növbəti illərdə biz planlaşdırırıq ki, dərman təminatı da artıq xidmətlər zərfinə daxil edilsin. Məqsəd də nəyə görə ilk ildə bu nəzərdə tutulmayıb? Çünki bizim ilk ildə bizim daxil olmalar vəsaitlər baxımından və xərclərlə bağlı müəyyən proqnozlarımız var. Amma bunu biz bir il tam işləməliydik ki, bilək, biz əslində 2020-ci ildə tam icbariyyəti biz xortanı tədbiq edə bilsəydik, o zaman o rəqəmlərə çıxıb və ona uyğun qərarlar verə bilərdik. Təəssüflər olsun ki, pandemiyaya görə biz bir il ertələməli olduq. Artıq bu ilin sonunda bizdə daha aydın şəkil olacaq və növbəti ildə nəzərdə tutulub. Əlavə olaraq demək istərdim ki, hal-hazırda ambulator şəraitdə vətəndaşlara dövlət proqramı çərçivəsində dərman təminatı verilir və müəyyən ehtiyaclı qrup şəxslərdə dərman təminatının verilməsi davam edir. Sual var yine. Sualı olaylarınızda kalbimizi yakınlaştığı verir. Herkese teşekkür ediş paranızı çok sağ olun.